Mən Nəsrullah Pərvanə Firuzin qızı Bakı şəhərində anadan olmuşam, Xətai rayonunda. Hamıya müraciət edirəm. Uşaqlarınızı qoruyun. 8-dən 9 aprel 2023-cü ildə çağırışa çağırdığım təcil yardımdan qardaş və evladı Tofiq qızı assistenti ilə evimizə gəldilər. Assistenti İsmailova Aybeniz Almaz qızı. Onlar mənim yeganə 16 yaşlı qızımı komaya salaraq reanimasiya əvəzinə polisləri evimizə basqın edərək iki naryad maşın bizi aldadaraq uşağın nəbzi vura-vura bizdən xəbərsiz polislərə təhvil verərək ölü adı ilə reanimasiyaya vermədilər. Reanimasiyanı bir dəqiqədən artıq vermədilər. Hamı bilirsiniz ki, bütün dünyada təsdiqlənib ki, yeniyetmələrdə beyin ölümü anlayışı yoxdur. Komaya salaraq polisləri evimizə basqın edərək polislərə ölü adı ilə yeniyetmə qızımı nəbzi vura-vura təhvil verərək bizi evdən aldadaraq xəstəxana adı ilə çıxartdılar. Ancaq apardılar morqa. Morqda da uşağı əlimizdən güc tətbiqinə aldılar. And içdilər ki, şərəf və layiqiyyətlərinə ki, uşaqdan qan götürüb analiz üçün 5 dəqiqəyə qaytaracaqlar. Əvəzində sağlam balamın sümüyünü, bütün orqanlarını, hər şeyini göz buynuzlarını oğurlayıb, üzərinə süni insan dərisini yapışdırıb morqda Şıxəmədov Anar Nurməmmədoğlu və Məhkəmə Tibbi Ekspertiza Birliyinin rəisi Seyid Aslan Ağalarov ilə birlikdə, deməli, Pünhan İvazov İkram oğlunun qərarı əsasında Pünhan İvazov İkram oğlu Xətai rayon prokurorluğunda stajyor müstəntiq vəzifəsində işləyirdi. O həmən bunların hamısına qərar verirdi. Uşağımın bütün orqanlarını oğrayaraq, sonda onu anatomik vəziyyətinə salaraq, üzərinə süni insan dərisini yapışdıraraq, bütün xəsarətləri yeni dərinin altında gizlədərək, mənə tikiş qoyaraq ürəyinə, göbəyinə kimi ki, day aparıb bastıraq, day xəstəxanaya aparmayaq. Bütün sağlam orqanlarını oğurlayıb, öldürüb bizə təhvil verdilər. Oyaq olun, oyaq olun, əziz millətim. Bizim evimizdən mənim balamı aldadaraq oğurlatdırdılar. Hamının balası var, hamı həkimə müraciət edir. Oyaq olun ki, bizim kimi siz də tələyə düşməyəsiniz. Allah sizi qorusun.